Amerika Birleşmiş Ştatlarının Brown Universitetinin alimləri belə qənaətə gəliblər ki, Solyaridən, yəni dərinin süni yolla qaralması istifadə dəri xərçəngindən ölümcül növ olan melanoma xəstəliyinə daha tez-tez tutulmaya gətirib çıxarır. Bununla bağlı tədqiqat Journal of Investigative Dermatology elmi nəşrində dərc edilib. Mütəxəssislər melanoma xəstəliyinə tutulma halları ilə Amerika Birleşmiş Ştatlarının şimal şərqindəki Yeni İngiltərə regionunda bölgə səviyyəsində Solyaridən istifadə əlaqəsini qiymətləndiriblər. Tədqiqat melanomaya tutulma halları ilə Solyari arasında əhəmiyyətli əlaqəni aşkarlayıb. Alimlər 6 yüksək riskli qrup, 7 aşağı riskli qrup və melanomaya tutulmalarda artım aşkarlayıblar. Nəticələr göstərib ki, Yeni İngiltərə dairəsinin sakinləri süni qaralma studiyasına nə qədər az getsələr, dəri xərçəngi xəstəliyinin inkişaf riski o qədər də aşağı olub. Alimlərin fikrincə onların kəşfi ictimai səhiyyə strategiyalarını tənzimləməyə və insanları süni qaralma studiyalarından gələn həyat təhlükəsi barədə xəbərdar etməyə yardımcı olacaq.